Salam uşaqlar, biz məşqimizə başlayırıq. İlk öncə isim hərəkətlərindən başlayırıq. Boyun nahiyəsinin isim hərəkətlərindən başlayaraq idman hərəkətlərimizi başlayırıq. İlk öncə boyun 90 dərəcə fırlanmalıdır. Boyun hərəkətlərimizdən sonra çiyinlərimizi hərəkət etməyə başlayırıq. Sonra arxaya. Sonra tam qollar açılır. Sonra arxaya. Sonra o biri əli keçirik. Sonra hər iki əl bir yerdə. Sonra arxaya. Sonra növbəti hərəkətimizə keçirik. Bel nahiyəsinin hərəkətlərinə. İki, üç hərəkət etdikdən sonra əks istiqamət hərəkət etdirik. Bir daha gözlədikdən sonra ayaqlar açılır. Sonra gözləyirik. Sağ ayaq qabağa, yüngül. Üç-dörd hərəkət bəs edir. Sonra ayaqlar yana açılır. Yenə 3-4 dəfə oturub durduqdan sonra dəyişirik hərəkəti, istiqaməti. Qalxırıq. Dizlərə keçirik indi isə. Üç-dörd dəfə qabağa etdikdən sonra arxaya qaytarır. Biraz fasilə verdikdən sonra ayaqları oynaqlardan hərəkət etdiririk. Biraz fasilədən sonra otururuq yerə. Ayaqlarımızı açırıq. 3 saniyə bəs edir. Bir daha. Sonra ayaqları bitişdiririk. Sonra sol ayaq arxaya. Sağ əl baş parmaqdan. Çəkilik. Ayaqların yerini dəyişirik. Bir daha. Sonra diz üstə otururuq. Sağ ayaq qabağa. Baş barmaqları dartırıq. Hərəkət davam elətdirdik. Sonra hərəkət dəyişirik. Yan açılır ayaqlar. Əllər qabağa. Baş yuxarı. Bununla bugünkü dərsimiz yekunlaşdı. Gələn dərslərimizdə görüşmək ümidi ilə. Sağ olun.